Bugün Azərbaycan Milli Elmlər Akademiyasının Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunda 31 mart soyqırımına, eyni zamanda da İnstitutun Elmi Cənubi Azərbaycan Şöbəsinin elmi işçisi Həsən Səfərinin Cənubi Azərbaycan 1918-ci il soyqırımı adlı monografiyasının təqdimatına həsr olunmuş tədbir keçirilib. Tədbirdən öncə soyqırımı qurbanlarının vətən yolunda canlarından keçən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbiri giriş sözü ilə açıq elan edən Şərqşünaslıq İnstitutunun direktoru Profesör Göfər Baxşəliyeva mənfur qonşularımız tərəfindən Azərbaycan xalqına qarşı hələ 20-ci əsrin əvvəllərindən başlayaraq törədilən kütləvi soyqırımlar barədə danışıb. Bildirib ki, 1905-ci il, 1914-1918-ci illərdə, 1948-1953-cü illərdə və nəhayət 1988-1992-ci illərdə ermənilər tərəfindən xalqımıza qarşı amansız soyqırım aktları törədilib. Minlərlə soydaşlarımız öz ata-baba yurdlarından deportasiya edilib, onlara qarşı kütləvi təqiblər aparılıb. Diqqətə çatdırılıb ki, Azərbaycan müstəqillik qazandıqdan sonra ümumilli lider Heydər Əliyev 1918-ci il 31 mart soyqırımına hüquqi qiymət verib və 1998-ci ildən bu yana hər il qəbul edilən tədbirlər planına uyğun olaraq soyqırımı günü kimi qeyd olunur. Təəssüflər olsun ki, Sovet hakimiyyəti illərindən tarixi həqiqətlər soyqırımı dəhşətlərini tədqiq edən Azərbaycan alimlərinə qarşı ciddi təzyiq və təqiblər olub. Akademiyanın İctimai Elmlər Bölməsinin akademik katibi Nərgiz Axundova tarixi həqiqətlərimizin dünya ictimaiyyətinə çatdırılması və təbliği üçün belə kitabların nəşrinin önəmli olduğunu söyləyib. Sonda tədbir iştirakçıları Həsən Səfərinin Cənubi Azərbaycan 1918-ci il soyqırımı adlı monografiyası ilə tanış olublar. Qeyd edək ki, kitabda 1-ci Dünya Müharibəsinin gedişində Qərb dövlətləri, eləcə də Rusiyanın köməyi ilə yaradılan Birləşmiş Erməni Silahlı Dəstələri tərəfindən Cənubi Azərbaycanın Qərb bölgəsində 200 minə qədər Azərbaycanlının soyqırımına məruz qalması araşdırılır. Şalə Bayramlı, Tofiq Abdullah, Cəlil Rəcəbli, Səs TV.